Əfqanistanın paytaxtında bir qrup tələbə aksiya keçirərək Talibanın ölkədəki təhsil müəssisələrində oğlan və qızların ayrı oturmasını və hicabın vacib elan edilməsinə dəstək nümayiş etdiriblər. Tələbələr ölkələrində son günlər qadın hüquqları tələbi ilə keçirilən aksiyaları qərbin və həmin xanımların öz ciblərinin marağına xidmət etdiyini bəyan ediblər. Talibanın qadağalarını dəstəkləyən qadınlar həmçinin hesab edir ki, İslam dəyərlərinə qarşı nümayiş keçirən onların həmcinsləri Əfqanistanın müsəlman qadınlarının iradəsini təmsil etmir.